Bakının sürətlə dəyişən memarlığı şəhər sakinlərinin həyat rifahının yüksəlməsinə təkan verir. Bakıya ilk dəfə gələn qonaqları nə təəccübləndirir? Düşünürəm ki, onları ilk növbədə şəhərimizin gözəlliyi təəccübləndirir. Çünki Bakı çox fərqli və çox şaxəlidir. Bizdə 20-ci əsrdə neft bumu zamanı inşa olunmuş fransız memarlığın nümunələri var və eyni zamanda onlardan köklü şəkildə fərqlənən içəri şəhər. Və əlbəttə ki, Flame Towers kimi müasir tikilər mövcuddur. Mən istərdim ki, bura daha çox insan gəlsin. Çünki şəhərimizə bir dəfə gələndən sonra bura təkrar-təkrar qayıtmaq istəyəcəksiniz.